İri quşçuluq təsərrüfatlarında toyuq ətinin istehsalı 109 min ton təşkil edib. Ölkədə istehsal olunan yüksək keyfiyyətli quş əti isə artıq daxili tələbatı ödəməklə yanaşı ixrac potensialı da yaradıb. Rəqabətə davamlılığı təmin etmək üçün quşçuluq təsərrüfatlarının üzərinə böyük missiya düşür. Onlar işlərini günün tələblərinə uyğunlaşdırırlar. Artıq regionlarda belə nümunələr var. Əməkdaşımız Əli Rzayev Ucardakı müəssisədə aparılan işlərlə tanış olub. Birinci, hansı yaranıb? Yumurta yoxsa cücə? Ucardakı quşçuluq fabrikində bu sualımıza dəqiq cavab verə bilməsələr də cücələrin necə bəsləndiyini göstərdilər. Dövlətin güzəşli kreditləri hesabına salınmış bu quşçuluq müəssisəsində bir dövrdə, yəni 40-45 gün ərzində 600 min başa qədər toyuq saxlanılır. Onlardan hər gün 18-20 mini kəsim sexinə göndərilir və oradan qablaşdırılaraq ticarət müəssisələrinə yola salınır. Broyer toyuqlarının yetişdirilməsi asan başa gəlmir. Bu quşlar ətraf mühitə həssas olduğundan yetişdirilmə prosesi kəsim müəssisəsindən 20 km məsafədə yerləşir. Bu ərazidə hətta ağac belə əkilmir ki, çöl quşları yaxınlıqda məskunlaşmasın. Broyer baxıcıları da evlərinə quşlar tam yetişdirildikdən və kəsimə göndərildikdən sonra gedirlər. 40 gün baxırıq, təhvil verir, gedirik evə. Evdən darıxanda telefonumuz var, Allah köməsin telefon veriblər, telefonla danışırıq. Sakitləşirik. Yəni, işimizdir də bu, heç vaxtı darıxmırıq. İşimizdən xoşumuz gəlir, çox razıyıq. Sir deyilsə, yəni ki, maaş nə qədərdir? Maaş 700-800 arası belə alırıq, Allah kömək eləyir belə. Çolpalarımız qəşəng olanda da yaxşı, yüksək maaş alırıq. Prosesə Baykar həkimlərdən nəzarət edirlər. Hal-hazırda bizim olduğumuz sexdə, damda 35 min cücə var. 35 min cücədə hal-hazırda 24 günlükdür. 24 gün üçün bu müəyyən bir miqdarda 35-40 gün müddətinə, 35-40 gün müddətində bu kəsim sexinə göndərilir. İş prosesi belədir. Mütəmadi olaraq qadınlar olur. 5 nəfər qadından işçi heyətidir. Bunlar burada yaşayırlar. Bir çox xəstəliklərin qarşısını almaq məqsədilə, epizotik tədbirlərin səmərəliliyini artırmaq məqsədilə bura giriş-çıxış tam məhdudlaşdırılmışdır. Quşlar tam yetişdikdən sonra kəsim sexinə göndərilir. Müəssisədə hər gün 18-20 min baş toyuq kəsilir. Bu proses isə tam avtomatlaşdırılıb. Hər gün gəlirik işə, çox zövq alırıq öz işimizə, razıyıq, maaşımız da bizi qane edir, hər cəhətdən yaxşıdır. Maaş alırsınız, əmin 300 maaş alırıq biz burada. Müəssisənin broyler yetişdirmə sayəsində 138 nəfər, kəsim, ambar və paketləmə sayəsində isə 178 nəfər çalışır. İndi fabrik illik 9 min ton toyuq əti istehsalı gücündədir. Hədəf isə illik 28 min tondur. Bunun üçün əlavə olaraq illik 24 milyon damazlıq yumurtalıq inkubator tikilir. Kəsim, hava çilləri və paketləmə sahələrinin xətləri yenilənir, tam müasir broyler fermaları inşa edilir. Bu da əlavə olaraq 200-dən artıq yeni iş yerinin yaranmasına imkan verəcək. Satış bu dəqiqə bizdə yaxşı gedir. Yəni bizim ən böyük işimiz odur ki, hər bir regionda, tək Bakı yox, bütün hər satış nöqtələrində bizim toyuqlarımız özünü göstərsin. İqtisadiyyat Nazirliyinin sahibkarlığın inkişafı fondu indiyə dək 39 quşçuluq təsərrüfatının maliyyələşdirilməsinə 131 milyon manatdan çox güzəşli kredit ayırıb. Bu isə 60 min tondan çox quş əti, o cümlədən 450 milyon yumurta istehsalına səbəb olub. Güzəşli kreditlərin verilməsi nəticəsində quş ətində 77, yumurta istehsalında isə 42% artım müşahidə edilib. Əli Rzayev, Urfan Əliyev, Zahir Sultan, Vüsal Qaraca, Xəbərlər. İndi təqdim edəcəyim.